Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhəri təqdim edirik. Bugün də çox maraqlı, önəmli məlumatlarınız var, amma ilkin olaraq qeyd eləmək istəyirdik ki, dövlət sərhədində, Azərbaycanla Ermənistan sərhədində vəziyyət yenə gərginləşib. Bu haqda ətraflı biz sizə veriş boyunca məlumat verəcəyik və ekspertlərimizlə danışacağıq. Hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rasim. Sabahınız xeyirli, uğurlu açılsın, dəyərli izləyicilərimiz. Bəli, sərhədlə bağlı yeni məlumatlarımız var və gərginlik yaşanır. Bu barədə ən son xəbərləri məlumat verəcəyik və eləcə də studiyamızda müzakirəmiz olacaq. Gəlin ilkin olaraq anonslara nəzər yetirək. Bəli, bugün daha çox hansı mövzuları ətrafında danışacaq. Bir az əvvəl qeyd elədiyimiz kimi Azərbaycan-Ermənistan dövlət sərhədində Ermənistan tanklarının cəmləşməsi müşahidə olub. Bu haqda ətraflı məlumat verəcəyik və eyni zamanda İspaniyalı deputatlardan əsassız qərarı yenə eşitdik. Hökumət Azərbaycan silahlı qüvvələrinin sünikdən çıxarılmasını tələb etsin. Bununla bağlı İspaniyalı deputatlar hökumətə müraciət ediblər. Vaşinqtonda Azərbaycanla bağlı bəyannamə imzalanıb. Bu haqda ətraflı məlumat verəcəyik. Post-münaqişə dövrünün iqtisadi diplomatiyası. Azərbaycan hansı alətlərə burada üstünlük verməlidir? Bu haqda danışacaq. Azərbaycan-Ermənistan sərhədindəki vəziyyət növbəti münaqişə ocağını yarada bilərmi? Ekspertlər şərh edəcəklər. Ticarət şəbəkələrində koronavirusu aşkar edən testlər də satılacaq. Həkimlərimiz onun reallığı haqqında məlumat verəcəklər. Növbəti sorğunun nəticəsi, vətəndaşlarımızın sığortaya etibarı hələ də aşağıdır. Bu haqda da ekspertlərlə danışacağıq. Belə anonslarımızı təqdim etdik. İndi isə günün əsas xəbərlərini və son dəqiqə məlumatlarını təqdim edəcəyik. Bəli, az öncə də qeyd etdiyimiz kimi sərhəddə vəziyyət gərgindir. Mayın 27-sində saat 3 radələrində Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu Ermənistan-Azərbaycan Dövlət Sərhədinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstərib və Müdafiə Nazirliyindən verilən məlumata görə düşmən Azərbaycan ordusunun sərhəddə yerləşən mövqelərinə aparan təminat yolunda minalanma fəaliyyəti həyata keçirərkən dərhal görülən əməliyyat tədbirləri nəticəsində qarşı tərəfin 6 hərbi qulluqçusu mühasirəyə alınaraq zərərsizləşdirilib və onlar əsir götürülüblər. Səhər saatlarında sərhəd yaxınlığında Ermənistan silahlı qüvvələrinin tanklar da daxil olmaqla bir neçə döyüş texnikasının cəmləşməsi də müşahidə edilib və Müdafiə Nazirliyindən bildirilib ki, tərəfimizdən görülən tədbirlər nəticəsində onların hərəkətinin qarşısı alınıb. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır deyə Müdafiə Nazirliyindən qeyd olunub. Bəli, sərhəddə vəziyyət gərginləşib, amma Azərbaycan tərəfi hələ ki vəziyyətə nəzarət edir və Azərbaycan Ermənistanın 6 hərbçisini əsir götürüb və yəqin ki, bundan sonraki mərhələdə vəziyyət biraz da gərginləşəcək, amma Müdafiə Nazirliyindən bildirilib ki, hələ ki bölmələrimizin nəzarəti altındadır bütünlükdə proses. Elə verilişimiz ərzində də bu barədə geniş danışacağıq və siyasi şərhçilər də məsələni şərh eləyəcəklər, ekspertlərin rəyləri olacaq. Bundan sonraki mərhələdə Ermənistan-Azərbaycan sərhədindəki vəziyyət necə dəyişə bilər? Bu haqda məlumat əldə etmiş olacaqsınız. Bəli, deyildi kimi Müdafiə Nazirliyindən verilən məlumat əsasən Azərbaycan-Ermənistan sərhədində Ermənistan tanklarının cəmləşməsi də müşahidə olunub. Bunu həm biz hərbi ekspertlərin, eyni zamanda siyasi tərəfin isə siyasi şərhçilərlə müzakirəsini aparacağıq. Digər məlumatlarımız da var, onları istəyərdik biz diqqətinizə çatdıraq. Vaşinqton şəhərinin meri Muriel Bowser Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 103-cü il dönümü ilə bağlı 28 may tarixini Respublika günü elan edib. Mer bununla bağlı eyni zamanda bəyannamə də imzalayıb və bəyannamədə dünyanın 50 milyon Azərbaycanın yaşadığını və diasporda isə 10 milyon Azərbaycanlının yer aldığı vurğulandır. Bundan başqa 2021-ci il Azərbaycan müstəqilliyinin bərpasına 30 və Birləşmiş Ştatlar Azərbaycan diplomatik əlaqələrinin qurulmasına 29 il ötdüyü də həmin sənəddə yer alır və qeyd etmək lazımdır ki, Şimali Karolina ştatının 5 böyük şəhərində də 28 may tarixinin Azərbaycan Respublika günü kimi elan olunması haqqında bəyannamədə imzalanmışdır.
Bəli, elə sən də söylədiyin kimi Şimali Karolina ştatının 5 böyük şəhərində 28 may tarixinin Azərbaycan Respublika günü kimi elan olunması haqqında bəyannamə imzalanıb və Birləşmiş Ştatlarda yeni fəaliyyətə başlamış Azərbaycan Dostluq Təşkilatının səyləri nəticəsində imzalanan bəyannamələrdə ölkəmizin tarixi keçmişindən, Birləşmiş Ştatlarda yaşayan Azərbaycan diasporunun uğurlu fəaliyyətindən bəhs olunub. Təşkilatın rəhbəri Adika İqbal şəhər merləri ilə görüşüb və bəyannamələri təhvil alıb. Digər bir məlumatımız da var, onu da istərdik sizə təqdim edək. İspaniya Deputatlar Kongresinin Xarici İşlər Komitəsi hökuməti Azərbaycan qoşunlarının Ermənistanın Sünik bölgəsindən çıxarılmasını tələb edən petisiya qəbul edib. Bu barədə Ermənistanın İspaniyadakı səfirliyinin Facebook səhifəsində məlumat verilib. Sənəddə 4 tələb vurğulanıb. Bəyanatı 9 noyabr 2020-ci ildə tətbiq edilsin. Hərbi əsirləri insani münasibətlər bəsliyin Azərbaycanda əsir kimi saxlanılan bütün erməni mülki şəxsləri və əsgərləri dərhal azad edilsin. Tutulan bütün şəxslər haqqında məlumat vermək, eyni zamanda qoşunları Ermənistanın Sünik bölgəsindən çıxarın. Belə bir bəyanatla çıxış ediblər. Əlbəttə ki, əsasız və yeri olmayan bir bəyanatlardır. Ümumiyyətlə, son zamanlar Çinara diqqət yetiririk. Elə dünən Niderland parlamentində verdiyi bu qərar və bugün İspaniya parlamentinin deputatları da belə bir müraciətlə, tələblə hökumətə müraciət ediblər. Yəqin bu haqda da ətraflı danışacaq. Bəli, bir də tamaşaçılarımızın diqqətinə çatdıraq ki, sərhəd yaxınlığında Ermənistan tanklarının cəmləşməsi müşahidə edilib və Ermənistan təxribatı əl atıb Azərbaycan Ermənistanın 6 hərbçisini əsir götürüb və yeni məlumatlarda Müdafiə Nazirliyindən verilən məlumatlarda bu barədə verilişimiz ərzində geniş şəkildə müzakirə aparacaq. Digər xəbərlərimizi təqdim edək. Daha sonra isə ekspertlər məsələni şərh eləyəcəklər. Hazırda Birləşmiş Ştatlarla bağlı da bir məlumatımız var. İstəyərdik onu da təqdim eləyək. Birləşmiş Ştatlar kəşfiyyatında koronavirusun insanın yoluxmuş heyvanla təması nəticəsində yoxsa laboratoriyada baş verən hadisədən sonra meydana gəldiyini dəqiq söyləmək üçün kifayət qədər məlumat yoxdur. Bu barədə Birləşmiş Ştatlar Prezidenti Joe Biden adından yayımlanan açıqlamada deyilir. Qeyd olunub ki, ölkə kəşfiyyatı hər iki versiya üzərində iş aparır. Bildirilib ki, Birləşmiş Ştatlar lideri ölkə kəşfiyyatına bütün mövcud məlumatları öyrənmək və 90 gün ərzində bu mövzuda yeni hesabat hazırlamaq üçün göstəriş də verib. Digər bir koronavirusla bağlı məlumatımız var. Artıq apteklərdə və eyni zamanda marketlərdə də testlər satıla bilər. Bu ilk qərarı Yunanistan hökuməti verəcək və bu ölkənin mağazalarında koronavirus testlərinin satılması planlaşdırılır. Testləri şəxsiyyət vəsiqəsi ilə mağazalarda xüsusi ayrılan yerdən əldə etmək mümkün olacaq. Bundan əlavə, Yunanistan hökuməti koronavirusu aşkar edən testlərin apteklərdə də satılmasına təmin edəcəklər. Artıq Avropanın bir çox ölkəsində bu testlər belə deyim, istifadə olunur. Hətta məktəblərdə, bəzi hallarda, bəzi ölkələrdə davamlı şəkildə hər həftə şagirdlər bu testlərdən istifadə edirlər və cəld testlər adlanır. Bu səbəbdən də Yunanistan da artıq bu testlərin tətbiqini həyata keçirməyə hazırlaşır. Digər bir məlumatımız da var. Amazon korporasiyasının banisi Jeff Bezos 2021-ci ilin iyulun 5-də şirkətin baş direktor vəzifəsini tərk eləyəcək və direktorlar şurasının icraçı sədri vəzifəsini tutacaq. Bu barədə Bezos özü məlumat verib və qeyd olunub ki, onun yerini Andy Jassy tutacaq. O, digər layihələrlə yanaşı xeyriyyəçilik işlərinə daha çox vaxt ayıracaq. Forbes jurnalının məlumatına görə Bezos hazırda dünyada ən varlı insandır. Onun sərvəti 191 milyard Birləşmiş ABŞ dollarıdır. Birləşmiş Ştatlar dollarıdır. Bəli, kosmosa dair növbəti bir xəbər də ötən gün media gündəmini zəbt edib. Söhbət Rusiyanın Vostochny kosmik stansiyasından gedir və elə bugün axşam saatlarında raket göndərişi reallaşdırılacaq. Bununla bağlı məlumat yayılıb və eyni zamanda məlumata görə Britaniyaya məxsus 36 OneWeb mikropeyki Soyuz daşıyıcı vasitəsilə fəzaya göndəriləcək. Süni peyklərin orbitə çatma vaxtı 3 saat 51 dəqiqə təşkil etməlidir. Belə bir daha belə deyim, əsas xəbərləri təqdim elədik və tamaşaçılarımızın diqqətinə çatdırdıq. İndi isə sosial şəbəkələrdə yazılan, paylaşılan məlumatları nəzərinizə çatdıracağıq, amma ondan öncə günün əsas xəbərini bir daha, son xəbərini bir daha xatırladaq ki, sərhəd yaxınlığında Ermənistan tanklarının cəmləşməsi müşahidə edilib və mayın 27-sində saat 3 radələrində Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu Ermənistan-Azərbaycan Dövlət Sərhədinin Kəlbəcər rayonu
rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstəriblər. Təbii ki, bunun qarşısı alınıb və 6 erməni hərbi qulluqçusu əsir götürülüb. Bəli, qeyd olundu kimi 6 hərbiçinin əsir götürülməsinə bağlı yeni bir məlumatı Azərbaycan Xarici İşlər Nazirliyi yayıb və bununla bağlı da biz ətraflı mütəxəssislərlə danışacağıq və dediyimiz kimi sosial şəbəkələrdə yayılan məlumatları da sizin diqqətinizə qısa olaraq çatdıraq. Şuşa şəhərinin baş planının hazırlanması üçün İngiltərə şirkəti ilə razılıq əldə olunub. Chapman Taylor şirkəti tenderin qalibi olub. Belə ki, Dövlət Şəhərsalma və Memarlıq Komitəsi ilə 4 milyon dollar dəyərində müqavilədə imzalanıb. Sosial şəbəkələrdə yayımlanan daha bir məlumatı diqqətinizə çatdırmaq istəyirik. Birləşmiş Ştatlar Vətən Müharibəsi dövründə kiber məsələləri ilk kiber müharibə dəstək batalyonunun yaradılması təcrübəsini öyrənəcək. Bu barədə Birləşmiş Ştatların kiber məsələlər üzrə komandiri general-leytenant Stefan Fagarti açıqlama verib. Fagarti açıqlamasında bildirib ki, Azərbaycanın müharibədə qələbəni təkcə dronlar və hərbi texnika hesabına əldə etməsinə inanmır və kiber məsələlər qələbədə əhəmiyyətli yer tutub. Belə, təbii ki, günün əsas xəbərlərini təqdim elədik və çalışdıq ki, həm sosial şəbəkələrdə, həm də media gündəmində yer alan məlumatlara dair qısa da olsa sizi məlumatlandıraq. Amma hazırda əsas məsələlərdən biri sərhəddə baş verənlərdə elə buna dair müzakirəmizə keçək və bağlantımız var. Bəli, sərhəddə baş verən proseslərlə bağlı həm yerli hərbi siyasi ekspertləri, eyni zamanda türkiyəli mütəxəssislərlə danışmağa başlayacaq. İndi isə istəyərdik ki, hərbi ekspert Türkiyədən Erdoğan Karakuş və Abdullah Ağarla birlikdə müzakirəmizi aparaq. Hər vaxtınız xeyir olsun, hörmətli qonaqlar. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Təbii ki, ilkin olaraq məlumatı diqqətinizə çatdıraq ki, son dəqiqə xəbəri olaraq artıq Ermənistan sərhədi pozmağa cəhd göstərib və belə deyim, Azərbaycan ərazisinə keçməyə çalışıb, amma Azərbaycan Müdafiə Nazirliyindən də açıqlama verilib ki, bu cəhdin qarşısı alınıb və artıq erməni hərbçiləri, 6 erməni hərbçisi əsir götürülüb. İstəyirdik ki, Ermənistanın bu təxribata əl atmasının arxasında dayanan səbəbləri şərh eləyəsiniz və təbii ki, sərhəddəki bu gərginliyin sonrakı nəticəsi necə ola bilər? Bu barədə fikirlərinizi eşidək. Hər ikinizin ilkin olaraq Erdoğan bəy sizinlə başlayaq. Şimdi şöyle görmek lazım. Tabii ki Ermenistan'ı kışkırtan doğrudan Amerika Birleşik Devletleri'dir. Yani Rusya'nın orada bir yerde Ermenistan'a daha az hakim olabilmesi için bir şekilde malumunuz özellikle Türkiye'nin 1915'te Ermeni sözde soykırımını Biden'ın tanıması, bunun yanı sıra Ermeni lobisi Amerika'daki bir şekilde Ermenistan'ı tekrar ele geçirmeye çalışıyor ve bununla ilgili olarak bir şekilde Ermenistan'ı kışkırtıyor. Yoksa Ermenistan'ın şu andaki gücüyle herhangi bir şey yapabilmesi mümkün değil ama ne kadar rahatsızlık verebilirse ve bunu dünyaya yayabilirse bundan yararlanmak istiyor. Yani şimdi bütün dünyaya yayacaklardır. Efendim işte bir şekilde Azerbaycan Türkleri, efendim bir şekilde Ermeniler hiçbir şey yapmadığı halde, bu tankları ileriye sürmedikleri halde Kelbecer'de bir şekilde diyeceklerdir ki dünyaya, biz tamamen masum olmamıza rağmen Azerbaycan işte bizim topraklarımıza da girmeye başladı. Ve bizim topraklarımıza, yani Ermenilerin topraklarına giriyor ve bu şekilde harekette bulunuyor diye bütün dünyaya yaymaya çalışacaklardır. Amaçları bu. Yani Amerika'daki özellikle Ermeni lobisinin bu konudaki faaliyetleri. Tabii ki Rusya içerisinde de Ermeni lobisi var. Onlar da hiç durdukları söz konusu değil. Bu şartlarda olay devam edecektir ama Azerbaycan silahlı kuvvetleri fevkalade iyi eğitilmiş, fevkalade iyi donatılmış bir silahlı kuvvetleri bunu zaten gösterdi. Bu bir yerde bir teviye devam edecektir. Yani hayat durmuyor. Bir şekilde her iki tarafında mutlaka işte Azerbaycan'ın yanında daima Türkiye olacaktır ve Türk devletleri olacaktır. Ermenilerin de işte malumunuz Amerika'daki Ermeni lobisi, Rusya'daki lobisi,
bir şekilde onları da desteklemeye devam edecektir. Olaylar bu şekilde belirli bir noktaya taşınacaktır. Buyurunuz. İstərdik Abdullah bəyin də fikirlərini öyrənək. Abdullah bəy, siz həm hərbi və siyasi ekspert olaraq necə düşünürsünüz? Biraz əvvəl dediyimiz kimi artıq Ermənistan dövlət sərhədi yaxınlığına öz hərbi texnikasının tanklarını yerləşdirib. Bu hadisələr, sərhəddə baş verən proseslər yenidən gərginliyi artıra bilərmi? Şimdi olaylar üzerinden gitmeye çalışalım. Dün gece saat 3 sıralarında Kelbecer-Yikora ayrım sınır hattında bir sınır tecavüzünde bulundular. Sadece bununla kalmadılar. Azerbaycan ordusunun ikmal yolunu mayınlamaya kalktılar. Ondan sonra da zırhlı unsurlarını getirip sınıra dayadılar. Bu süreçte Azerbaycan ordusu 6 Ermeni askerini kuşattı ve bunları esir aldı. Peki yeni mi başladı? Hayır, yeni başlamadı. Bundan bir gün önce biliyorsunuz sizler de haberlerini yaptınız. Gerek Şuşa'nın karşısında havaya ateş açtılar. Gerekse hemen öncesinde de Adam bölgesinde, Karagöl bölgesinde pek çok sınır ihtilafı nedeniyle olay yaşandı. Hala yaşanmaya devam ediyor. Ne yapmaya çalışıyor? Bu bir provokasyon aslında öncelikli olarak. Yani Ermenistan siyasi karar vericilerinin kafalarında bir entrika var, bir komplo var. Azerbaycan'ı düşürmeye çalıştıkları bir tuzak var. Ne yapmaya çalışıyorlar? Paşinyan yapmış olduğu açıklamalara bakalım. İşte bu kolektif güvenlik örgütü bir işe yaramıyor gibi. Bundan kaynaklanan bir takım serzenişler var. Yani Rusya'yı hedef aldığını görüyoruz. Bir diğer tarafıyla yapmış olduğu diğer açıklamalara baktığımız zaman Zengezur koridorundaki açılması gereken, yani ateşkes metnindeki en önemli maddelerden bir tanesi olan Nahçıvan'la Karabağ arasındaki, Nahçıvan'la Karabağ arası gibi bağ üzerinden Azerbaycan'la Türkiye arasındaki kara bağlantısını gerçekleşmesini engellemeye çalıştıklarını veya bunu provoke etmeye çalıştıklarını görüyoruz. Yani aslında anlaşmanın hedef alındığına dair bir temel denklem var. Bu temel denklemin içerisinde yaşanan sınır ihtilallarıyla birlikte ortaya çıkan fiili durumu kendi menfaatleri doğrusu kullanmaya çalışan bir Paşinyan hükümeti var. Bu açılardan bakıldığında açıkçası Azerbaycan tarafını bir komplonun içerisinde, bir entrika içerisinde çekip aynı savaş sırasında yapmış olduğu gibi ortaya koymuş olduğu sınır ihlalleri üzerinden Azerbaycan'ın ortaya koyacağı karşı etkiyi kendi menfaatleri doğrusu kullanmaya çalışan bir Ermenistan fotoğrafıyla karşı karşıyayız. Teşekkürümüzü bildiririz. Çok dikkatli davranması gerekiyor. Təşəkkürümüzü bildiririk. Minnətdarıq sizə. Ərdoğan bəylə davam eləyək. Deməli, Azərbaycan və Türkiyə arasında hərbi təlimlər keçirildiyi bir vaxtda, xüsusilə də antiterror əməliyyatları necə belə deyim, həyata keçirilə bilər və yaxud da axtarış xilas etmə işləri necə həyata keçirilə bilər? Bu istiqamətdədir təlimlər. Belə bir anda Azərbaycan sərhədində gərginlik müşahidə olunur və diversantlar ərazimizə keçməyə çalışırlar. Azərbaycan və Türkiyə arasında olan bu təlimlər antiterror əməliyyatları hansı səpkidə təsir göstərə bilər? İstədiyi bu barədə bizi məlumatlandırasınız. Şimdi şöyle söylemek. Burada bakın, bir seçim var Ermenistan'da. Ermenistan'daki seçimi Paşinyan kazanabilmesi için bu tür hareketleri yapması lazım. Biraz evvel de söyledim. Paşinyan'ı genelde Amerikan, efendim işte Ermeni lobisi destekliyor büyük ölçekte. Bu o esnada bu işleri yapması lazım ki Paşinyan bir şekilde oylarını arttırabilsin. Bu olay öyle küçük bir olay olarak görülmesin. Yani amacı bir şekilde seçimlerde Paşinyan'ın güç kazanması amaçlı. Ben daha evvel bunu söylemiştim. Biraz evvel Sayın Ağar çok güzel söylediler. Yani bu Azerbaycan'la Nahçıvan arasındaki yolların açılması konusunda devamlı surette maraza çıkaracaklar diye. Tabii ben katılıyorum ama şunu da söylemek istemiştim devamlı ben. Dedim ki bakın karayolu ve demiryolu açılması uzun yıllar alır. O nedenle veyahut uzun zaman alır. Halbuki havayolu açılsın. Bununla ilgili o anlaşmada havayolu varmış gibi efendim Azerbaycan ilanda bulunsun. Yani belirli bir hava sahasından giriş çıkış, Bakü'den kalkan uçak o sahayı geçerek belirli bir saha
Yani havada saha açmak sadece bir şekilde ilana yeterli bir nokta sağlar. Bunu da aynı zamanda havacılık kurallarını belirleyen uluslararası bir şekilde kuruluş var, Birleşmiş Milletler'e bağlı. Birleşmiş Milletler'e diyeceksiniz ki efendim işte Bakü'den kalkan uçak Nahçıvan'a geçmesi için daha evvel karayolu ve demiryoluyla ilgili sözleşme yapılmıştır ve Paşinyan'la, Ermenistan'la havadan da şu geçiş sahası bize aittir diye Birleşmiş Milletler'e bildireceksiniz. Bunu bildirdiğiniz takdirde o hava sahası hemen açılmış olacak. Yani 5 dakika 10 dakika havada, çünkü öyle bir yol yapmanıza gerek yok. Onu ben devamlı surette söylüyorum. Bunu yaptığınız takdirde demir yolu ve karayoluyla ilgili işlemleri yapmak tabii ki Ermenistan açısından bir şekilde sıkıştırıldığı için köşeye çok daha rahatlıkla yapılacak. Ve sürtüşme daha aza indirilecek. Onu özellikle söylemek istiyorum. Abdullah Bey, sizden öğrenmek istedik. Sərhəddə vəziyyət gərginləşib, daha da gərginləşib. Siz biraz evvel qeyd elədiniz ki, çox ehtiyatlı olmalıyıq. Nəyə daha çox diqqət yetirməmiz lazımdır? Şimdi şöyle bir temel gerçeğin altını çizmemiz gerek. Ermenistan tarafı son derece hınzırca, kurnaz bir siyasetin ve stratejinin altına imza atma eğiliminde. Yani kendi gücü, imkan ve kabiliyeti Azerbaycan'la mücadele etmeye yetmiyor. Ne yapması lazım? Çok daha üstün bir gücü kendi menfaatleri doğrusu kullanması lazım. Buna en yakın unsur kim? Rusya. Kolektif Güvenlik Antlaşması ne diyor? Herhangi bir örgüte üye olan ülkenin toprağına bir mütecavüz saldırı olduğu zaman biz devreye gireriz. Şimdi bunu Amerika Birleşik Devletleri, Fransa ve Rusya ekseninde yakınlık ve uzaklık anlamında Rusya'yı, Rusya'nın bugün silah askeri gücünü kendi menfaatleri doğrusu kullanmaya çalışan bir Ermenistan fotoğrafı. Yani ne yapıyor? Sınırdaki sınır ihtilaflarını da ismar ederek, kullanarak Rusya'yı denklemin içerisine sokmaya çalışıyor. Silahıyla. Yani demeye çalışan şey şu: Azerbaycan Ermenistan toprağına saldırdı. Nahak yere. Yani siz devreye girin. Şimdi bu, şimdi şöyle bir gerçek var. Şimdi savaş Karabağ'da gidecek. Azerbaycan topraklarında gidecek. Şimdi böyle bir taksimi kurt olsa yapamaz. Canavar olsa yapamaz ama Ermenistan yapıyor. Yani öyle bir kurnazca bir provokasyon var ki işin içerisinde. Ben Azerbaycan topraklarına saldırırım, Karabağ topraklarına saldırırım, sınırı olmayan bir sınırı çıkartırım, buradan bir gürültü patırtı kopartırım, sonra Azerbaycan benim üstüme gelir, tamamıyla haklı bir şekilde ben de bunu istismar ederim. Bu son derece kurnaz bir şey ama bir diğer tarafında şunu söylemek gerek. Azerbaycan devleti devlet hafızasında bunu yazar. Biz de bunu kendi hafızamıza yazarız. Yani sen mütecaviz olacaksın, nahak yere topraklara saldıracaksın, başka ülkelerin gücünü kullanacaksın ve bütün bu kavga, bütün bu savaş beni yakacak, benim sivil insanlarım, masumlarım, çocuklarımı yakacak, sana hiçbir şey olmayacak. Şimdi hassasiyetleri görerek, tuzakları, manipülasyonları ve provokasyonları görerek son cümlem şu olacak. Akıllı bir Türk, düşmanının, kendisine düşmanlık yapanı, bakın biz düşmanlık gibi falan yapmıyoruz, bize düşmanlık yapanın istediği yerde ve zamanda değil, kendi istediğimiz yerde ve zamanda bunun bedelini ona ödeyeceğiz. Gerçekten yapmış olduğu iş ne komşuluğa sığar, ne insaniyete sığar, ne hakkaniyete sığar, ne de devletler hukukuna, ne de komşuluğa sığar. Yani eninde sonunda Ermenistan bu yaptıklarının bedelini ödeyecektir.
Təşəkkürümüzü bildiririk hər ikinizə, həm Erdoğan bəyə, həm Abdullah bəyə minnətdarıq ki, ətraflı şəkildə şərhlərinizi söylədiniz və təbii ki, hər zaman Azərbaycana dəstəyini ifadə edir Türkiyə ilə. İndi də sizə minnətdarlığımızı bildiririk ki, həqiqətləri dünya ictimaiyyətinə çatdırmaqda bizə yardımcı oldunuz. Belə, təbii ki, elə bu istiqamətdə müzakirəmizi davam elətdirəcəyik. Xəbərləri də təqdim etdik və Ermənistanın təxribata əl atdığını və Azərbaycanın qarşı tərəfin 6 hərbçisini əsir götürdüyünə dair məlumatı bir daha diqqətinizə çatdıraq və təbii ki, həmçinin müəyyən olunub ki, tanklar cəmləşib, Ermənistan tankları cəmləşib, amma bunun qarşısı alınıb Azərbaycan tərəfindən və nəzarət tamamilə Azərbaycan bölmələrindədir. Bu səbəbdən də narahatlığa heç bir əsas yoxdur deyə Müdafiə Nazirliyindən vurgulanıb. Belə. Bəli, qeyd elədiyimiz kimi daha doğrusu Türkiyənin nüfuzlu tanınmış hərbi ekspertləri də dedi ki, Ermənistanın bir neçə tankının və yaxud da ki, hərbi qüvvələrinin sərhədə yönləndirməsi problem yaratmaq üçün heç bir imkan verə bilməyəcək. Çünki Azərbaycan güclüdür, güclü dövlətdir, güclü hərbisi var və onun qarşısını alacaq. Amma bunun bir siyasi tərəfi var. Dünya ictimaiyyəti niyə bu məsələyə göz yumur? Busa siyasi ekspertlə danışacaq. Siyasi şəhçi Turab Rızaev bu barədə danışacaq. Turab bəy, hər vaxtınız xeyir olsun. Zəhmət olmasa buyurun studiyamıza. Hoş gördük sizi. Hoş gördük. Salam verirsiniz Turab bəy. Təbii ki, yəqin ki, bu səhər xəbərlərindən artıq məlumatlısınız və gecə saatlarından etibarən Ermənistan təxribat törətməyə çalışıb və Azərbaycan tərəfi bu təxribatın qarşısını alıb və nəticədə diversantlar ələ keçirilib, 6 erməni hərbçisi. Bütün bunların arxasına dayanan səbəblərdən bir daha danışaq. Ekspertlərimiz əslində daha çox hərbi sahədəki uğurlarımız və bunun nəticələrindən danışlar, amma sizin siyasi tərəfdən məsələni şərh eləməyinizi istəyərdik. Birisi burada bir neçə məsələ üst-üstə düşür, hansı ki, bunlarla bağlı hər biri də ola bilər və yaxud bunların kompleks bir şəkildə bu bir neçə məsələnin ortaq kəşmə nöqtəsi də ola bilər. Bu iddialardan biri odur ki, məsələn, indi Ermənistanda qarşıda seçki yaxınlaşır və bu məsələyə görə, sırf seçki məsələsindən görə ermənilər müəyyən uğur göstərməsidir cəmiyyətə və ona görə də onlar bu cür sərhət pozmalarla, sərhət atışmaları ilə göstərmək istəyirlər ki, bəs onlarda əslində indiki hakimiyyət müəyyən uğurlar qazanır. Düzdür, Qarabağ məğlubiyyətindən sonra indi necə bir uğur olacaq, Paşinyan üçün aydın məsələdir, amma yenə də hansısa postları ələ keçiriblər, hansısa Azərbaycanlılar müvəqqəti qurduqlar bir yeri hücum edə bilər bu şəkildə, hakimiyyətin propagandası ola bilər. Daha bir məsələ isə əslində Ermənistan daxilində Paşinyana tabi olmayan hərbçilərin bunu etdiyidir ki, bunun onu çox çətin vəziyyətə salsınlar. Çünki hal-hazırda bilirsiniz, üç tərəfli bir bəyanat var, bundan sonra bir neçə kommunikasiyanın açılması ilə bağlı müqavilələr var və bu hərbi vəziyyət davam etdikcə, atışmalar davam etdikcə, əlbəttə ki, kommunikasiyanın açılması, yolların açılması mümkün deyil. Ona görə kimsə düşünür ki, bu məhz sırf elə əslində Cənubi Qafqazda həm bu Zəngəzur dəhlizinin açılması ilə bağlı, həm Ermənistan Azərbaycan arasında kommunikasiyanın açılması ilə bağlı, həm Paşinyan hakimiyyəti sabotaj eləyən qüvvələrə əslində əlinə dəstək verir, onları kömək edir. Və üçüncü məsələ də odur ki, burada xarici qüvvələr müəyyən rolları da ola bilər. Bu xarici qüvvələr isə burada yenə də Paşinyana müxalif hərbçilər üzərindən fərqli qüvvələr buna maraqlı ola bilər və Paşinyanın özü və ona yaxın qüvvələrlə yenə fərqli xarici ölkələr maraqlı ola bilər. Bir məsələ odur ki, burada sırf Paşinyan hakimiyyətini bu cür atışmalarla, sərhət pozuntularla zəifləsin, bunu istəsin deyə məsələn, Rusiyanın burada marağı ola bilər. Amma eyni vaxtda bəzi beynəlxalq analitiklər bildirirlər ki, düşünürlər ki, burada Fransa və bəzi Avropa ölkələri hansı ki, bunlar bu sülh bəyanatına narazıdırlar və Rusiyanın burada sırf əsas sülh yaratdırıcı missiyasından, sülh məramlarının sırf Rusiyaya dolmasından narazıdırlar və onlar bundan başqa konfliktin bir dəfəlik olaraq atətsiz, yəni həm Avropası və Amerikasız həll olmasını istəmirlər. Turab bəy, bugün, daha doğrusu bugünlərdə biz Avropanın bəzi ölkələrində Azərbaycana qarşı bir təzyiqlərini müşahidə edirik və eyni zamanda dünən Ermənistanın Xarici İşlər Naziri də parlamentə çıxışında bu məsələni dedi ki, bizə qarşı, yəni Azərbaycana qarşı təzyiqlər artacaq. Niderland parlamentinin verdiyi qərar və dünən sonuncu olan İspaniya parlamentində hökumətə müraciəti, bütün bu sərhəddə baş verən prosesləri bu siyasi hadisələrlə əlaqələndirmək olarmı? Əlbəttə ki, çünki bu əslində beynəlxalq buna zəmin hazırlayır. Burada sadəcə
sadəcə düşünürəm ki, bunu hazırlayan o üst ağıl kifayət qədər buna detallı hazırlaşıb. Çünki bundan əvvəl buna cəhd elədilər. Buna cəhd eləyəndə buna hazır deyildilər. Çünki bir Ermənistan müharibədən çox pis şəkildə, məğlub şəkildə ayrılmışdı. Ağır məğlubiyyətlə ayrılmışdı. Ondan sonra bu ara Ayvazyanın çıxış eləməyi ki, biz bəs Dağlıq Qarabağa müstəqil ölkə kimi tanıdacağıq, Azərbaycan təzyiqlər olacaq. Həmin dövr üçün uyğun görünmürdü. Çünki həmin dövrdə yəni sülh bəyanatının birbaşa pozulması bizim yerdə qalan Xankəndə ətrafındakı o Rus sülh məmləzətinin onun ərazidəki erməni separatçıların birbaşa əzməyimiz və demək olar ki, tamamilə ermənilərin Dağlıq Qarabağdan köçməsi ilə nəticələnə bilərdi. Yəni bütün erməni əhali oradan boşalacaqdı və bundan başqa Ermənistanın özü buna qarşı duruş gətirə bilməyəcək. Ona görə onlar həmin dövrdə bu məsələyə dayandırdılar. Amma dövrdə də xatırlayırsınızsa Belçika, Niderland, Fransa bu parlamentdə bu məsələləri vaxtaşır qaldırdılar. Daha sonra bunlar daha ağırlı bir üsulə əl atdılar. Çünki Dağlıq Qarabağ Azərbaycan ərazisi olduğuna görə oradakı hər hansı bir əməliyyatdə Azərbaycana qarşı təzyiq eləmək daha çətin idi. Buna görə məqsəd kimi qoydular ki, məsələn Azərbaycan güya ki, o delimitasiya prosesində Ermənistan ərazisinə girir. Və Azərbaycan orada hər hansı bir toqquşmalar ki var biz eləyir. Bunları Azərbaycanın Ermənistan ərazisinə hücumu və ya Ermənistanın hətta işğalı kimi bunu elan edirlər bütün dünyaya və bundan sonra Macronun axşam yazdığı Facebookda yazdığı statusu hatırlayırsınız. Paşinyan bir neçə dəfə Katimitrə müraciət edib ki, bəs Qarabağ deyil, bizim ərazi deyil, indi Ermənistana hücum olur, bizi müdafiə eləyin. Sırf bu məsələni ortalığa gətirdikdə isə süni bir əslində olmayan bir şey. Biz sadəcə sərhədləri, Sovet dövrünə qalmış sərhədləri delimitasiyasını həyata keçirik ki, yəni tam olaraq bölünmə başa çatsın. Bunlar isə bunu sırf Azərbaycan Ermənistana hücum edir kimi bütün dünya ictimaiyyəti çatdırmağa çalışırlar. Əlbəttə ki, belə bir çatdırılma məsələsində bunlar Avropa Parlamentində Azərbaycan əleyhinə bir qərarın qəbul olmasına nail oldular. Bundan başqa Fransada yenə hökumət rəsmlərinin Azərbaycan əleyhinə açıqlamalarına nail oldular. Katimitəyə Rusiyanın rəhbərlik etdiyi kütləvi müdafiə, kollektiv müdafiə təşkilatına bir neçə dəfə müraciət ediblər və istəyirlər ki, Ermənistan ərazisində hücum olur, gəlin bizi qoruyun. Siz dediğiniz gibi indi yine Hollanda parlamentinde bundan sonra yəqin ki yine Belçika parlamentinde biz eyni analoji hadisəni görəcəyik, İspanya parlamentinde bütün parlamentlerde kaldıracaklar ve sizə deyim ki oradaki deputatların bir çoxu da sırf məsələni bilmədən buna dəstək verə bilərlər. Çünki təsəvvürlə onları gəlib deyirlər ki bəs Azərbaycan misal üçün filan yerdən 5 kilometr Ermənistan ərazisinə girib artıq bizi işğal eləməyə çalışır və deputat deyir ki əlbəttə ki bu olmaz. Turab bəy, Fransada çox geniş bir erməni diaspor var. Bunu başa düşür amma Niderland və İsmaniyədə baş verən prosesləri düzə anlamaq çətindir. İstərdi elə Niderlandla bağlantı edək. Niderland Azərbaycan evinin rəhbəri Elxan Mirhəşimli hazırda bağlantıdadır və biz onunla elə bu müstəvidə müzakirə aparacağıq. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizə Elxan bəy. Sabahınız xeyir sizlərə Hollandiyadan salamlayıram. Təşəkkürümüzü bildiririk. Biz də sizi salamlayırıq. Təbii ki, Niderland parlamentində müzakirə edilən əsas məsələlərdən biri də Azərbaycan güya ki, Ermənistan ərazisini işğal etməyə çalışır və tezliklə həmin ərazilərdən çıxmalıdır. Belə bəyanatların arxasında dayanan səbəblər nələrdir və siz Niderlandda yaşayan azərbaycanlılar olaraq bununla necə mübarizə aparırsınız? Əlbəttə ki, may ayının 20-sində Hollanda parlamentində Azərbaycan əleyhinə qəbul olunan qərarlar məni də bir Hollandiyada yaşayan bir azərbaycanlı kimi, təşkilat rəhbəri kimi narahat etməyə bilməzdi. Bu parlamentdə müzakirə gündəmə gətirənlərə baxdıqda burada dini faktorların ortaya çıxdığını görürük. Hollandiyada Christen Unie və CDA partiyaları var ki, hansı ki bu partiyaların tərkibində çoxlu erməni millətçiləri var. Bu partiyanın tərkibində yəni bu xristian partiyalar tərəfindən bu mövzu parlamentdə müzakirəyə çıxardılmışdır. Əfsuslar olsun ki Hollandiya millət vəkilləri Hollandiyada erməni diasporunun əlində bir oyuncaq alətə bir çevrilmişdir. Biz dəfələrlə Holland millət vəkilləri ilə görüşdükdə biz onlara bu etirazlarımızı bildiririk və bildiririk ki, yəni Hollandiyanın özündə də daxili problemləri var. Millət vəkili kimi yəni öz daxili problemlərinə yönəlsinlər öz parlament çıxışlarını.
Əfsuslar olsun ki, ermənilər Hristiyan dini və siyasi ermənilər Hristiyanlığı dini siyasi proseslərdən istifadə edərək bu yollarla siyasətçiləri də ələ alırlar. Fransa prezidentinin çağırışlarına dəstək vermək üçün burada da Hollandiyada da həmin millət vəkilləri bu aksiya qoşulublar ki, Azərbaycan əleyhinə qərarlar qəbul etsinlər. Yəni, bizdə biraz arxayınçılıqlar da olur burada ki, yəni biz bu 44 günlük müharibə qələbəsini, sevincini yaşadıq. Yəni, burada unutmamalıyıq ki, yəni informasiya müharibəsi hələ davam edir. Yəni, arxayınlaşmaq olmaz. Biz arxayınlaşırıq, qələbəni qeyd edirik, ancaq burada ermənilər bizim əleyhimizə qərarlar qəbul etdirməyə çalışırlar ki, yəni Azərbaycan və Ermənistan sərhədlərini pozurlar. Hollandiya parlamentində qəbul edilən bu qərarların demək olar ki, hal-hazırda heç bir hüquqi qüvvəsi yoxdur. Çünki mən araşdırmalar apardım bəzi bu qərarlar, skandal qərarlardan sonra hüquqşünaslar bildirdilər ki, Holland parlamentində hər bir millət vəkili istədiyi mövzunu müzakirə edə bilərlər. Yalnız Holland parlamentinin üst qanunverici orqanı var. Orada hüquqi qanunları orada baxılır və qanunların düzgün olub-olmamağı haqqında artıq Hollandiyanın üst komitəsi qərar verəcək. Yəni, belə bir senat kimi belə bir üst komitə var burada. O qərar qəbul edildikdən sonra bu qüvvəyə minə bilər, ya Avropa parlamentinə müzakirələrə göndərilə bilər. Çünki burada qərar qəbul olunub, yalnız bir tərəfli qərar qəbul olunub, ya erməni tərəfini dinlənilib. Demək olar ki, bəlkə bir 6 aydan çoxdur ki, həmin Xor Xristiyan Uni partiyası ilə biz danışıqlar aparırıq, görüşlər istəyirik. Biz əfsuslar olsun ki, hələ indiyə qədər də biz görüş ala bilmirik. Telefonlar zəng edilir. Dünən də bizim bir telefon zəngimiz oldu və sekretar telefonu götürür və bildirir ki, üzgünük, görüşəcəyik sizinlə gələn həftə müzakirələrə çıxartmağa. Belə-belə demək olar ki, 6 aydır artıq bu uzanılır. Yəni bizim də əlbəttə ki, Hollandiya millət vəkillərinə etirazımız olacaq. Bizim də onlara deyiləsi sözlərimiz var. Azərbaycan öz suveren torpaqlarını, sərhədlərini necə deyərlər, qanunlar çərçivəsində həyata keçirdir ki, sərhədlərini qorusun. Yəni burada buyurun, fikrinizi tamamlayın, zəhmət olmasa. Yəni, burada qeyri-qanun heç bir şey yoxdur, yəni demək istəyirəm. Yəni, sadəcə olaraq Fransanın Ermənistanı dəstəkləməyi və bu sülh proseslərində 44 günlük müharibədən sonra Fransanın prosesdən kənarlaşması, yəni bunlar qəbul etmək istəmirlər ki, Ermənistanı dəstəkləmək üçün. Yəni bu 26 il ərzində Fransa həmsədirlik etmişdir ATƏT-in Minsk qrupunda. Ancaq heç bir nailiyyəti əldə edə bilməmişdilər. İndi bu prosesdə burada əsas amillərdən biri də Türkiyə amilidir ki, Türkiyə bu proseslərdə aktiv iştirak edir. Yəni bu da Avropalıları əsasən də Fransada və Hollandiyadakı bu xristiyan partiyaları qızıqlandırma verir. Ermənilərin bu yalan məlumatlarını yoxlamadan, dəqiqləşdirmədən bunu müzakirəyə çıxardırlar. Çox əgər bunların niyyəti doğrudan da demokratiyadan, insan hüquqlarından və hüquqdan gedirsə, ondan niyə görə yalnız Ermənistan diaspora təşkilatlarının Ermənistan hökumətinin verdiyi bəyanatları qəbul edirlər. Yəni biz bu
Biz de artık 6 aydan çoktur ki müzakereler aparıp, düzdür, parlamentte bizim bazı görüşlerimiz oldu. Biz onlarla müzakereler apardık. Hakim partiyayla da müzakereler aparmışız. Hakim partiya elbette ki onlar Azerbaycan'la münasibetleri pozmak istemirler. Onlar da çok güzel bilirler ki Azerbaycan'da da Holland şirketleri işleyirler. 126 tane Holland şirketi var Azerbaycan'da faaliyet gösterirler. Onlar orada öz şirketleri Azerbaycan'da işli faaliyet gösterip orada maliye durumlarını güclendirirler. Dünellerde ben okudum ki Fransa Philips şirketi de Azerbaycan'da öz şirketini faaliyetini devam ettirmek istiyor. Onlar da Holland şirketleridir. Yani bu kararlar eğer bu zorlukla devam ederlerse elbette ki Azerbaycan ve Hollanda münasibetlerine zarar getirecektir. Çok sağ olun. Minnettarım size Erkan Bey. Teşekkür ederim. Bu adi insanların, milletvekillerinin ermeni diasporunun sifarişlerini hayata geçirdiler. Ümit ederim ki Holland hükümeti bu yanlış kararı düzeltir. Azerbaycan'ın suveren torpaqlarını sərhədlər çərçivəsində qəbul edər. Çünki Hollandiya özü Azərbaycanın suveren sərhədlərini BMT-nin beynəlxalq təşkilatlarının qəbul etdiyi çərçivədə qəbul edib. Yəni əgər Hollandiya bu cür qərarlar qəbul edirlərsə, özləri öz verdikləri qərarları zidd edirlər. Çünki Hollandiya Dağlıq Qarabağı da Ermənistan ərazisi kimi qəbul edir. Çok sağ olun İlxan Bey. Çok minnettarım size. Bəli, İlxan Bey'in qeyd elədiyi kimi, əslində Niderland parlamentine bizim soydaşlarımızın da dəfələrlə tələblərinə baxmayaraq belə bir qərarı qəbul elədilər. Və eyni zamanda dediğimiz kimi İspanya. Avropanın əsas ölkələri Azərbaycanı dəstəkləyir və bu ölkələrin Azərbaycanı bu təzikləri nə ilə əlaqələndirmək olar? Siz burada bir neçə faktor var. Birincisi odur ki, əlbəttə ki, burada bir din faktoru var. Məsələn, siz heç bir bəlkə müsəlman ölkələrin çoxunda və ya əhalisinin çoxu müsəlman ölkələri görməzsiniz. Məsələn, həm Almaniyada, həm Hollandiyada, həm İspanyada bu Xristiyan partiyalar, Xristiyan demokratik partiyalar, Xristiyan unionlar, bu cür partiyalar var. Və əlbəttə ki, burada ermənilərin ənənəvi propagandası ki, biz ilk Xristiyan xalqı, əslində o da yalandır. Çünki ilk Xristiyan xalq əslində Alban dövlətdir, Qafqaz Albaniyasıdır. Biz ilk Xristiyan xalqıq, bəs bizi əzirlər, bizi öldürürlər, bizə soyqırım eləyirlər. Bu cür məsələlər istərsiniz olar bir simpatiya yaradır. Və dedim ki, bu insanlar çox bir ərazini tanımır. Yəni siz o səs verən deputatdan çoxuna gedib yanaşıb soruşsanız ki, bəs Azərbaycan hardadır, Qarabağ məsələsi nə var, çoxu bilməyəcək. Sadəcə bu cür propagandalar aparırlar və o insanların çoxu da dini nöqtəyi nəzərdən və insani, sosialist, liberal nöqtəyi nəzərdən bu cür propagandalar səs verirlər. Bu cür ölkələrin ümumi mövqeyi də demək olmaz. Məsələn, İspanya həmişə bu məsələdə, həm Türkiyə, həm Azərbaycana qarşı münasibətdə müəyyən qədər neytrallığını qorumağa çalışan ölkədir. Yəni, birbaşa aktiv xarici siyasəti yoxdur ki, yəni Azərbaycanı dəstəkləsin, Ermənistanı dəstəkləsin, yəni Fransa kimi birbaşa konfliktdə maraqlı deyil. Məsələn, buna baxmaq, qatı katolik ölkəsi, məsələn, İtaliyadan biz Azərbaycana ölkə rəhbərinə dəstək görürük. Amma orada da, məsələn, sabah bir qanun layihəsi irəli sürüb, bir neçə ermənipərəst deputat, erməni lobisi və orada onu fərqli şəkildə təqdim edərək sərhəd pozuntusu və s. kimi insan hüquqlarının pozulması kimi təsdiq edə bilərlər. Və Almaniya məsələn bu məsələdə neytrallığını qoruyur, yəni birbaşa deyiləmir. Amma mən düşünürəm ki, burada biz bir məsələyə də fikir verməliyik. Yəni bunların motivləri bəllidir. Burada din faktoru var, burada liberal sosialist çevrələrin daimi tabu mövzuları var da. Məsələn, deyək ki, Holokostu, erməni soyqırımıdır, Fələstin məsələsidir, Kürt məsələsidir. Bir neçə məsələlər var ki, bu məsələlərdə onlar daimi sizin argumentdən asılı olaraq, haqlı olub olmamasından asılı olmayaraq o mövzuları dəstəkləyəcəklər. Sanki bir sosialist, solçu və liberal çevrələrdə belə bir daimi dəstək var. Yəni, siz hətta məsələn erməni soyqırımı iddiaların əleyhinə 10 dənə dəlil çıxartsanız, onların heç bir dəlil olmasa, onlar yenə o ideyanı dəstəkləyəcəklər. Çünki bu məktəbə köklənirlər, onların ideoloji baxış xətti budur. Amma düşünürəm ki, biz burada nə eləməliyik? Yəni, sırf onlar bizə qarşı bu səhv addımları atır deyə bizə oturub gözləməməliyik. Bizim həm xarici siyasət xətti ilə, həm də ki, vətəndaş diplomatiyası ilə, ictimai təşkilatlarla biz də öz baxış bucağımız onları göstərməliyik. Biz də onları göstərməliyik ki, məsələn, burada biz əslində Ermənistan ərazisinə girmir, delimitasiya eləyirik. Yəni, neçə ildə orada sərhəd olmayıb, həmin o erməni kəndinin çobanı gəlib Azərbaycan ərazisinə, çünki Dağlıq Qarabağ və Qarabağ ətrafı böyük işğalda olduğuna görə, gəlib qoyunlarını həmin ərazidə otarıb, həmin ərazidə sudan istifadə edib, həmin ərazidə
da taxıl ekib. İndi isə bir sərhədi bölürük və həmin adam sərhəddəki erməni kəndi düşünür ki, dünənə qədər mənim orada tarlam vardı və bu mənim tarlamı alır da. Düşünmür ki, dünənə qədər həmin ərazini Ermənistan işğal eləmişdi deyə sən sərbəst şəkildə gedib orada taxıl ekirdin, qoyun otarırdın, su suvarırdın. Biz yenə deyirəm, həmin Avropa parlamenti, hansı ki bizim əleyhimizə bu yaxınlarda bir qərar qəbul elədi, həmin parlamentdə biz özümüzü təsdiq eləmişik və onlar Azərbaycan ərazi bütünlüyünü tanıyıb. Yəni, bütün Avropanın, bütün ölkələrindən üzvlərin olduğu həmin parlament təsdiq eləyib ki, Qarabağ Azərbaycan ərazisidir. Azərbaycan ərazi bütünlüyünü təsdiq eləyib. Yəni, biz artıq müharibədə qalib gəldik deyə, Ermənistan çox məğlub durumdadır deyə, bu fəaliyyətdən əl çəkməməliyik. Biz yenə öz mövqeyimizi ortaya qoymalıyıq, biz izah eləməliyik. Çünki onlar düzdür, bizə qarşı müəyyən qərəz var. Amma sırf qərəz var deyə biz artıq arxayın olmamalıyıq deyə düşünürəm. Öz fəaliyyətimizi davam etdirməliyik. Elə istəyərdik Fransadan da bir bağlantı yaradaq və siyasi şərhçi hüquqşünas Dilbadi Qasımovla müzakirə aparacaq və Dilbadi bəy bizə məsələnin bir çox səbqidən müzakirəsində kömək eləyəcək. Hər vaxtınız xeyir olsun. Dilbadi bəy, salamlayırıq sizi. Salam, mən də xoş gördük. Dilbadi bəy, təbii ki, demarkasiya və delimitasiya işlərinin sürətli şəkildə həyata keçirilə bilməməsi sərhəddəki gərginliyi bir az da artırır. Əslində, Turab bəy məsələni izah elədi. Bugünə kimi ermənilər sərhəd tanımadan istədikləri fəaliyyəti həyata keçiriblər və yaxud da əkin sahələri yaradıblar. İndi isə iddia edirlər ki, Azərbaycan onların ərazisini işğal edib, halbuki Azərbaycan yalnız öz sərhədini qoruyur. Beynəlxalq müstəvidə, beynəlxalq hüquq çərçivəsində əslində bu işlər necə tənzimlənir? Yəni, əgər bir ölkənin sərhədləri tam müəyyənləşdirilməyibsə, elə olan halda belə çağırışlar etmək Avropa parlamentində və yaxud da tutaq ki, Niderland parlamentində belə bir çağırış etmək nə dərəcədə doğrudur? Bilirsiniz, dünya səviyyəsində praktiki adətə necə olur? Ya Azərbaycan da Ermənistan məsələsinin misalını götürərək, artıq sərhədlər məlumdur. Yəni, demarkasiya xətti vardır, GPS-dan şeyləri vardır, necə, bilgiləri vardır və sərhəd hardan başlayıb, harada qutarır məsələsi vardır. Bu birinci haldır. Bu hallarda adətən problem olmur, yəni sərhəd məsələsi həll olunur. İkinci hal isə sərhəd mübahisəli olur. Bu praktikada bir nəsələm görünübdür. Afrika ölkələrində olubdur. Myanmar, sonra Cənubi Afrika, Cənubi Amerika, Latin Amerikalarında olubdur. Bununla bağlı Beynəlxalq Ədalət Məhkəməsinin bir neçə qərarları vardır. Həmin qərarlar uzun sürən danışıqlardan sonra sərhədlərin hər hansısa bir iki qonşu dövlət arasında sərhədlərin delimitasiya olunması məsələsi həll olunmamadığı səbəbindən qərarlar verilibdir. Yəni, hətta hansısa işdə tam xatırlamıram, deyəsəm Myanmar işindədir. Məsələ orada bir dini bir bina olmuşdur. Yəni, iki ölkə dini binanın hansı ölkənin ərazisində daxil olduğunu dəqiqləşdirə bilmirdi və uzun illər bunun haqqında mübahisə olmuşdur və bunu da məhkəmə qərar vermişdi və binanın hansı ölkəyə aid olduğunu bildirmişdi. Yəni, bunu sadəcə misal kimi deyirəm ki, birinci hallarda, yəni sərhədin dəqiq bilinmədiyi halda bu cür hallar baş verir. Amma Azərbaycanda isə Azərbaycan və Ermənistan misalını götürdükdə, burada delimitasiya xətti məlumdur, GPS bilgiləri vardır və sərhədlər təyin olunmalıdır. Burada sözsüz ki, müharibə, 2-ci Qarabağ müharibəsi bir neçə aydır bitibdir və delimitasiya işləri 2 günə həll olunan işlər deyil. Bu, uzun sürən və illərlə sürən prosesdir. Hətta səhv eləmirəmsə, Rusiya ilə Azərbaycan arasında sərhədlər bir neçəri bundan öncə tam dəqiq delimitasiya olmuşdur. Yəni, deməyim odur ki, Azərbaycan və Ermənistan arasındakı sərhəd xətləri 2 günə həll olunmayacaqdır. Burada sizin dediyiniz məsələlər, yəni ermənilərin uzun illərdir Azərbaycan ərazilərindən rahat istifadə edib və bugün həmin əraziləri itirdiyi üzündən səs-küy salmaqları da vardır. Çünki yəni Sovet dönəmindən bu tərəfə heç vaxt Azərbaycan və Ermənistan ərazisində sərhəd olmamışdır. Yəni, erməni və Azərbaycan əhalisi Sovet vaxtı, yəni ən azı bir 70 il ərzində rahat gedib gəlmişlər. Ondan öncə də sərhəd olmamış yenə də. Yəni, ən azı 100 il bu iki xalq rahat ərazilərdə gedib gəlmişlər və son 30 ildə isə ermənilər heç bir limit görmədən, heç bir qadağa görmədən ərazilərindən işləyir.
istifadə etmişler. Yani nəticə itibariyle en azı 100 il ərzində bu halk bu ərazilərdən istifadə ediblər, gelib gəliblər ve birdən-birə sözsüz ki onlara qoyulduğu zaman bu insanların yani siyasi məsələləri bir tərəfə qoyaq. Bayaq qonağınız da əlavə etdi ki məsələn bir çobanın misalını çəkdi ki rahat bu torpaqlardan istifadə edib suyundan, otundan vesaire ve bir gündən qəflətən artık bu işleri görə bilməz, bu ərazilərə gedə bilməz. Sözsüz ki bu insanların hayatına çok büyük təsir edir. Onların iqtisadi baxımından hayatları dəyişir. Hansı torpaq düzdür, torpaq qonşu ölkəyə aid olsa da onların fikrində həmin torpağı itirmiş olur. Bu tam normal bir prosesdir ve bir ildən sonra artık o insanlar da öyrəşəcəklər. O insanlar da bunu ve o arazilerde sentlerde yapıya topan dediğimiz insanların bir hissesi ben şahsen Fransız kanalında olan bir reportajda gördüm. Yani özleri etiraf edirdiler ki bu arazilere 30 yıl bundan evvel çöktüler. Hansısa Fransızların başka arazisinden gelip orada muharebe edipler ve sonra orada kalıp məskunlaşıblar. O torpaqlardan istifadə etmeye devam ediblər. Yani bu bir neçə ildən sonra onlar artık ya öz torpaqlarına geri qayıdacaqlar ya da ki bu həqiqəti qəbul edəcəklər. Sizin sualınıza gəldikdə isə niyə Avropada bu məsələni gündəmə gətirirlər? Avropada sözsüz ki, yəni hər hansı bir dünyanın hər hansı bir ərazisində sərhəd məsələsi olanda Avropada Avropa ölkələrinin parlamentləri işlərini güclərini atıb deklarasiyaları vermirlər. Yəni burada niyə məsələ məhz belədir? Mən sizə böyləcə bir misal deyim. İsrail mənim yaşadığım Elzas ərazisindən balaca bir ərazidir. Yəni Fransanın balaca, ən balaca ərazilərindən də balacadır. Və burada müharibə vaxtı Yahudi icması ilə görüşdüyüm zaman onlar mənə bildirdilər ki, yəni onların da Fransanın nə qədər əziyyət çəkdiklərini, nə qədər bu cür haqsızlara məruz qaldıqlarını mənə bildirdiler. Yani düzdür, bu bəlkə də təəccüblü gələ bilər, çünki Yahudi icması adətən Fransada güclüdür və bunu hər kəs də bu cür qəbul edir. Amma onlar da bu cür şikayətlər etdilər. Mənə bildirdiler ki, İsrail Elzas ərazisindən balaca olmasına baxmayaraq, Fransada hər gün İsraildə baş verən hadisələr haqqında danışılır. Ən balaca bir məsələni şişirdirlər və halbuki dünyanın başqa heç bir ölkəsində baş verən hadisələrdən Fransızların xəbəri yoxdur. Yəni məlumatlarda deyək falan ölkədə falan şey baş verdi, belə şeylər yox. Amma İsraili hər zaman nəzarət altında saxlayırlar. Ən cüzi bir məsələni şişirdir, Fransada böyük təqdim edirlər. Bu nəyə görə belədir? Buyurun, yəni, fikrinizi qısa şəkildə tamamlayın, xahiş edərdik. Yəni bu nə üçün belədir? Fransada adətən, Fransada və ölkələrində adətən bu cür məsələlər dövlətin tam siyasətinə bağlı olur. Yəni Fransa İsrail ilə Fələstinə bağlı təyin olunmuş siyasəti var və Azərbaycan da burada məsələ Azərbaycan deyil, çünki hardasa müharibədə bizə demək olar ki, Fransada Azərbaycan heç kim tanımırdı və Azərbaycan haqqında ildə bir dəfə, iki dəfə bir hansısa mediada yazı gedərdi ya getməzdi. Amma artıq bu gün Azərbaycan elə olub ki, İsraildən betər olub. Hər Azərbaycan haqqında bir yazı gedir. Və bil ki, Azərbaycan Fransa departamenti bir, necə deyim, qonşusu kimi bir ölkə kimi təqdim olunur. Nəyə görə? Çünki burada Fransanın xarici siyasətində Türkiyənin bu gün çox böyük zərbə vurur. Yəni, Türkiyə bu gün Fransaya qarşı, necə deyim, rəqibdir. Və beynəlxalq səviyyədə Türkiyənin, Fransanın demək olur ki, maraqlarına zid gelir. Ona görə də Fransa həm Türkiyəyə qarşı və ondan istifadə edərək Azərbaycana qarşı bu cür necə deyim, proqramlar həyata keçirir. Çox sağ olun, minnətdarıq sizə ətraflı məlumata görə. Turab bəy, çox qısa olaraq sizdən soruşmaq istəyərdik. İhtimali, sərhəd mübahisələri həll olunmadan yenə də bu sərhədlərdə biz təxribatları görəcəyik. Ermənistanda seçki öncəsi və seçkilərdən sonra öz siyasi dairələr nüfuzlarını yerə endirmək üçün bu delimitasiya, demarkasiya məsələsinə gedəcəklər mi? Qısa zəhmət olmasa. Bilirsiniz, əlbəttə ki, orada müəyyən qədər problem yaranacaq. Çünki ermənilər onsuz da bütün mübahisəli məsələlərdə həmişə problem yaradan, yəni daha çətin yola gələn bir toplum, cəmiyyətdən azı siyasətçilər elədi. Yəni, ölkə olaraq siyasətçilər elədi. Amma bunun başqa yolu yoxdur. Baxın, sizə bir neçə tarixi fakt deyim. Məsələn, 100 illərdir Gürcüstan Azərbaycanlıları, məsələn, Borçalı cəmaatı Ermənistanın şimal ərazilərinə, dağ Borçalı deyilən yerlərə yaylağa çıxırdılar. Yəni, təsəvvürün, 10 minlərlə, 100 minlərlə əhali Ermənistan ərazisinə gedirdi və yaylaqda bütün qoyunları, onların mal qarası orada olurdu. Və
90-cı illərdən sonra bu proses dayandı. Əlbəttə ki, Azərbaycanla ermənilər arasında olan problemlər sonra. Yəni, insanlar bununla barışdılar və başqa sahələrə yönəldilər. Eyni şəkildə, məsələn, bizdə Qazax Axstafa ərazisində olan yəni Malqara ya Gürcistana Ceyran çölə ya Ermənistana gedirdi. Yəni, əvvəllə bu sərhədlər yox idi Sovet dövründə, ona görə bir ölkə olduğuna görə. Hər kəs sərbəst şəkildə davam edir. Amma indi hal-hazırda biz əlimizi qolumuzu sallayıb 10 min baş Malqara ilə Gürcistana ya Rusiyaya keçə bilərikmi? Sərhəd keçid məntəqəsi var, biz pasport təqdim eləməliyik. Yəni bu Ermənistanla da olmalıdır. Orada sərhəd olmayıbsa, o demək deyil ki, bu olmayacaq. Və sərhədlərin delimitasiyası bizə imkan verir. Gələcəkdə digər problemləri daha rahat həll edəcək. Çünki bir yol problemi var. Ermənistanın bəzi yolları Azərbaycan ərazisinə 50 dəfə girib çıxır. Çünki o dövrdə sərhəd olmayıb. Sərhəd olub, bunlar Qarabağ işğalda olduğuna görə giriblər. Hansı tərəf daha düzdür? Ermənistan ərazisi dağlıqdır, Azərbaycan ərazisi daha düzdür. Həmin ərazidə yol çəkiblər. Harada rahat olsun, az xərc getsin deyə. İndi bəzi yollarda Ermənistan-İran yolu Azərbaycan ərazisinə 50 dəfə girib çıxır. Əlbəttə, bu məsələ tənzimlənməlidir. Yəni, indi biz həmin yoldan onlara icazə vericisə əvəzinə onlar bizə nəsə verməlidirlər, ya başqa bir yollarınız, ya da ki, onlara yeni yol çəkməlidirlər. Amma bu məsələnin başqa həlli yoxdur. Yəni, bir il əvvəl, bir il sonra bu sərhəd delimitasiya olunmalıdır. Bizim sərhədlər bilinməlidir. Bu həm də Ermənistanın suverenlik məsələsidir ki, onlar da öz sərhədlərini bilsinlər. Ermənistan haradan başlayır? Təşəkkürümüzü bildiririk sizə ətraflı şəkildə. Çalışdıq ki, qısa zaman ərzində məsələni müzakirə eləyək və studiyamızın qonağı olduğunuz üçün minnətdarıq. Mən təşəkkür edirəm. Çox sağ olun, Turab bəy. Və bir daha qeyd edirəm ki, biz verilişimizin birinci saatında sərhəddə baş verən ermənilərin təxribatından və onların hərbi texnikasının cəmləşdirilməsindən danışıq. Yəqin ki, növbəti xəbərlərdə bu haqda ətraflı məlumat veriləcək sizə. Görüşərik.